gecələrinizin, gecələrimizin vaz keçə bilmədiyiniz ən gözəl layihələrindən, ən qəşəng proqramlarından biri ilə Taclı kanalımız MTV-dən yayımlanır və xeyirli axşamlar olaraq bu axşamda, həftənin ikinci günü, çərşənbə axşamı günündə sizi odlu, alovlu, yanar-yanar salamlarımla salamlayıram. Axşamın bu çağında, bu vədəsində, hamının işdən qayıtdığı bir zamanda, bir dönəmdə, hər kəs evində rahat şəkildə al-hazırda bizi izləməkdədir və illərin xeyirli axşamlar layihəsi həftə içi 5 gün ərzində saat 21:00-dan düz axşam 11-ə qədər öz yayımını davam elətdirir. Bugün möhtəşəm qonaqlar olacaq, bugün gözəl sənətkarlar burada olacaqlar, bugün qəşəy mahnılar olacaq, maraqlı söhbətlər olacaq və xeyirli axşamları açıq elan edirik. Axşamın bu çağında axşamlarınız xeyirli olsun, ruzulu olsun, bərəkətli olsun və proqramımızın baş sponsoru olaraq Dr. Seyfəddin klinikasından bir balaca danışmaq istəyirəm. Ümumiyyətlə, Dr. Seyfəddin Əsədin adı gələndə hər kəsin üzündə, simasında bir gülüş əmələ gəlir. Çünki illərdir ki, bu həkim Azərbaycan xalqının keşiyində dayanır, özünün hazırladığı məlhəmlər sayəsində və təbii üsullardan söhbət gedir. Baş ağrısı olsun, oynaq, əzələ, migren ağrılarına nəziyyət çəkən insanlar dəyərli Seyfəddin Əsədə müraciət edə bilərlər. Həzi Aslanov metrosunun çıxışında fəaliyyət göstərən uzun illərdir ki, Dr. Seyfəddin klinikasında yüksək səviyyədə laboratoriya xidmətimiz var, stomatologiya bölməmiz var və bir sözlə çox dəyərli, ziyalı, peşəkar həkim heyəti yığılışıblar, bax buram. Növbəti sponsorumuza gəlincə isə Dəmir Yol Xəstəxanasında illərdir ki, çalışmaqda olan mədə-bağırsaq şöbəsinin rəhbəri olan Dr. İlqar Alışovdan söhbət gedir. Dəyərli həkimimiz də uzun illərdir ki, elə Azərbaycan xalqının keşiyindədir öz sahəsində, öz sənəti ilə və bacarıqlı, kifayət qədər öz sözünü deyən dəyərli mədə-bağırsaq həkimidir. Elə birazdan elə həkim özü də studiyamıza təşrif buyuracaq. Növbəti təşəkkürüm var. Bu da təbii ki, ürək-damar cərrahı olan dəyərli həkimimiz Dr. Səid Əhmədovdan söhbət gedir. Kifayət qədər qısa müddət ərzində öz, belə deyim, onun sevənləri var, dəyərli, mən deyərdim ki, həkimdir və ürək-damar sistemi ilə bağlı hər hansı problem yaşayırsınızsa, siz bizim dəyərli Səid Əhmədova müraciət edə bilərsiniz, koordinatlarını ekranda görürsünüz və bir sözlə, əməliyyatla da bağlı bizim dəyərli cərrahımıza müraciət edə bilərsiniz. Sağ olsun, Səid Əhmədov. Və növbəti təşəkkürüm də təbii ki, FM Flooring şirkətində olacaq. FM Flooring şirkəti deyiləndə, ümumiyyətlə, tək xəstəxana, baxça, məktəb, bağ evləri yox. Ümumiyyətlə, mənzillərin özündə belə, artıq köhnə belə deyim, o təmirləri kənarda qoyuruq. Məsələn, elə insanlar var ki, o atma taxtalar vururdu evinə, nə bilim, laminatlardan, parketlərdən istifadə edirlər. Amma indi FM Flooring yerüstü, mən deyərdim ki, örtüklərdən söhbət gedir. Mənzillərinizdə hər otaqda fərqli-fərqli bir aura yarada bilərsiniz. Mərmər effektindən tutmuş belə hər şeyə, hər şey. Bir sözlə, Instagram hesabına da daxil olursunuz FM Flooringin nələr var, nələr, onlardan da bir xəbərdar olun. Təşəkkür edirəm və bugün də saç düzümünə görə dostumam, adaşıma, Anara, İsmailova təşəkkür edirəm. Xətai rayonunda fəaliyyət göstərən Barbershop 23 salonunda illərdir ki, fəaliyyət göstərir. Bəylər, kişilər, oğlan uşaqları müraciət edə bilərsiniz ki, daha qəşəng, daha xarizmatik görsənmək üçün. Çünki işinin peşəkarıdır. Uşaqlıq vaxtından Anar İsmailov bu fəaliyyətlə, yəni bərbərlik sənətindədir. Üz baxımından, stil baxımından, saç kəsimi, saç düzümü ilə siz Barbershop 23-ə müraciət edə bilərsiniz Anar İsmailova. Təşəkkür edirəm. Və hörmət tamaşaçılarımız, başlayırıq. Bayaq ilə adını çəkdiyim proqramımızın sponsorlarından biridir. Artıq ikinci mövsümdür ki, elə biz bu dəyərli həkimlə bərabər adımlamaqdayıq. Bir sözlə, söhbət Dəmir Yol Vağzalı Xəstəxanasının mədə-bağırsaq şöbəsinin rəhbəridir və uzun illərin dəyərli və ziyalı bir həkimidir. Söhbət İlqar Alışovdan gedir. İlqar müəllim, gəlin ey musiqinin sədaları altında.
İlqar Həkim bugün də bizimlə bərabər olacaq. Həftədə bir gün vaxt ayırır, gəlir, bizim bu əyləncəli şovumuzda iştirak edir və özü də təbii ki, öz tövsiyələrini xalqımıza çatdırır. Xoş gəlmişsiniz. Axşamınız xeyir, çox sağ olun. Bizim dəyərli məhz bizə baxan tamaşıçıları da salamlayıram, sizi də salamlayıram. Yəqin ki, bugün elə qəşəng qonaqlar çağırmışsınız ki, maşallah verişimiz əli olar. İnşallah. Elə günün sonuna qədər bu günü bizimlə keçirməyə dəvət edirəm sizləri. Həkim, buyurun, əyləşin. Siz də alırıq. Xoş gəlib, səfa gətirmişsiniz. Hər axşam bizim çox dəyərli həkimlərimiz olur. Təşrif buyururlar, bura gəlirlər. Və mən elə istəyərdim ki, növbəti qonaqlarımızı dəvət edək. Çox gözəl səslər var. Uzun illərdir ki, Azərbaycan mədəniyyətinə, Azərbaycan incəsənətinə xidmət göstərir bu insanlar və elə dövlət başçımızın sərəncamı ilə də əməkdar artist Fəxri adına da layiq görülüblər. Gözəllər gözəli, illərin dəyərli səsi, sənətkarı və həmçində opera balet teatrının aparıcı aktrisası Gülüstan Əliyeva gəlir. Xoş gəlir, səfa gətirir. Yaşananlarımızdır, itib dünəndə Dost olanlarımızdı bizden onlara bir teşekkür. Bizim için gelenler yadlara yar oldular. Sevilmek sevmekten güzeldi. Öyrəndik Gələnlər xoşbəxt edəcəkdilər Boşuna yurdular Hər can deyəndən can olmaz Öyrəndik İnanmaqdır ilk səhvimiz Zəiflikdir əhvimiz Biz elə bildik birincidir Şərəfimiz Bizi dizidən Eşq acılarımızdır Saxta və yalan Baş tacılarımızdır Az güldürüb çox ağladan Sevilmək sevməkdən gözəldi, öyrəndik Gələnlər xoşbəxt edəcəkdilər, boşuna yurdular Hər can deyəndən can olmaz, öyrəndik İnanmaqdır ilk səhvimiz, zəiflikdir əhvimiz Biz elə bildik birincidir şərəfimiz Bizi bizidən eşq acılarımızdır Saxta və yalan baş tacılarımızdır Yaşananlarımızdır, itib dünəndə qalanlarımızdır Yarı düşmən, yarı dost olanlarımızdır Bizdən onlara bir təşəkkür Bizi bizədən eşq acılarımızdır Saxta və yalan başta acılarımızdır Az güldürüb çox ağladan adamlarımızdır Gözəllik mücəssəməsi, gözəllik mücəssəməsi, bu nə gözəl əlbisə, bu nə yaraşıq, bu nə bəmbəyazlıq, ay Gülüstan xanım. Sizi verişim bəzəmişəm də, ama məxsusi səni verişim üçün. Valla bu xanıma bir diqqətlə baxın, yarına, yaraşığına, qeyminə. Yaxşı, çox əlbəm. Çox sevdiyim dəyərli insanlardan biridir. Çox sağ ol, əzim. Hələ oturma da, bir dəqiq yanımda. Deməli, həmişə deyirəm ki, 3
gözündən tanınan gözəl sənət adamları var. Onlardan biri Seyidçi Han xalanın qızıdır, Elzadır, gözlər. İkincisi Nuriyə Hüseynovadır. Üçüncüsü də Gülüstan Əliyevadır. Bax, gözlər, sima və ən əsası da Allah ulu öndərimizə qəni-qəni rəhmət eləsin. Mütləq o, belə deyim də, o gecələrin axırında, konsert proqramlarından sonra görüşürdü. Hamı ilə ayrı-ayrılıqda, amma deyir də, hamıdan gözəl İnci, hamınız gözəlsiniz, hamıdan gözəl Zeynəbdir. Və bugün də mən deyirim, elə sizdən gözəl Gülüstan Əliyevadır. Çox təşəkkür edirəm. Xoş gəlmişsiniz, əzizim. Buyurun, əyləşin. Çox sağ olun, Anar. Çox xoş gördük səni bu gözəl verilişdə. Hər zaman yəni dəvət olunmuşam, hər zaman sənin diqqətini hiss edirəm. Və bir fürsət tapan kimi istədim ki, sənin də verilişinə gəlim və buradan bizi sevənlərlə görüşək. İlqar həkim, səmmiyyət olmalıdır. Bu xanımı bəlkə 20 ildən artıqdır tanıyıram. Yoxdur maskası. Burada belə danışsın, orada elə danışsın, yoxdur. Özün ulduzumu aparsın. Bilirəm də, çox istəyirsiniz Gülüstan xanım. Həqiqətən. Hər veriş. Hər proqramda onun adı, 232 kvadratlıq evinin adı burada hallanmalıdır. Olunmalıdır. Yalandan danışırsın. Gülüstan xanım, hər veriş sizi yad edir. Hər proqramda onun adı çəkilməlidir. Amma kim Gülüstanın yerində olsa, valla opera balet teatrında aparıcı aktrisadır. Leylisindən tutmuş maşallah yaratdığı obrazda. Boy, buxun, duruş, səs, ifalar və illərdir ki, əbəs yerə demirəm, elə Azərbaycan mədəniyyətinə bu xanım xidmət göstərir və gecə saat 2-də də zəyin vura biləcəyim insanlardan biridir. Xoş gəlmişsən, əzizim, həmişə var olasınız. Oğlunuz necədir, gəlin, uşaq? Hamı yaxşı. Bir dənə arzun ürəyimdə qaldı ki, uşağın adını gərək Gülüstan qoyaydılar, onu da qoymadılar. Olar, eybi yox. Eybi yox. Hələ axşam olmuyor. Növbəti bir qonağımız da var. O da illərdir ki, maşallah, öz gözəl səsi ilə, sənəti ilə həm pedagogdur, həm gözəl şəxsiyyətdir, gözəl vətəndaşdır. Ümumiyyətlə, Zakir Əliyevin adı gələndə yerin səl yandı, qardaş. Dövlətimizin əməkdar artisti Zakir Əliyev gəlir öz gözəl mahnısı ilə. Eş
ölkəmizin əməkdar artisti Zakir Əliyev. Əzizim, xoş gəlmişsiniz. Axşamınız xeyir olsun. Maşallah deyirəm, mənim gözüm yoxdur. 3 dəfə maşallah deyə lazım. Axşamınız xeyir olsun. Bizi izləyən bütün televiziya tamaşaçıların ürəkdən salamlayıram. Anar verilişi mübarəkdir. Bu kanalda başladı, bu kanalda bəli. Uğurlar arzu edirəm. Bütün yaradıcı heyəti salamlayıram. Bu pencəydən bir Əli İsmət Lalayev də görmüşdüm. Bir də deyəsən elə səndədir. Maşallah. Mübarək də elə səndə. Ay, pencəymişim. Qonaqlarımızı ürəkdən salamlayıram. Doktorumuz İlqar doktor, ürəkdən salamlayıram. Yəni mənim də həkimim olub İlqar həkim. Nə problemlər olub? Bəlkə maçı çökərsiniz birazdan. Sağ olsun. Allah var eləsin. Və bizim gözəl sənətkarımız qəşəng təqdim elədin ki, həmişə formada, həmişə. Həmişə elədir də, vallah. Həmişə bilirsiniz o qəşəng görsənmək qarşındakı insana hörmətdir. Tamaşaçılara. Bir də qəşəng xanım keçməsin amanın gəlir. Mən Gülsən xanımı deyir, uşaqlıqdan izləyirəm, uşaqlıqdan dostluq. Bəli, uşaqlıq illərimin yadigarıdır Gülsən xanım. Və doğrudan da gözəl xanımdır, əzəmətli xanımdır. Maşallah olsun. Həmişə belə olasan Gülistan. Çox sağ olun Zakir müəllim. Bu qarşılıqlıdır. Bu sözlər həmçinin sizə də aiddir. Ümumiyyətlə Gülistan Əliyeva ilə yola getməyən kimsə varsa, biraz çönsün güzgüdə özünə baxsın ki, bəlkə mənim xasiyyətimdə nəsə çatışmır da. Nə deyirsə, nə deyirsə. Olanı deyirəm. Valla, neçə ildir sizinlə tanışıq, Gülistan xanım? İllərdir tanışıq. Gülistan xanım da ümumiyyətlə bir ara bizim də inciliyimiz olmuşdu. Araya girmişdilər onlar. Bəli, amma böyülüyün onda gördüm ki, həqiqətən, bax Gülsən xan, bunu ilk dəfə burada deyirəm. Yəni ki, ay yığasan, səs tonunu dəyişəsən, belə filan, bunu görmədim. Sakitcə Gülsən xan bir kənara çəkildi, mən bir kənara, amma mənə salamlar göndərirdiniz ha. Vüqar Cəmalzadə gəndə deyir, Gülsən səni nə qədər çox istəyir. Sizə deyirəm, mən də onu çox istəyirəm. Yeganə insandı ki, Zakir əzizim, küsmüşdüm ondan, amma qəti ona qarşı nifrətim, ona qarşı bir allergiyam yox idi. İstəyirdim onu görüm, bir maç eləyim. Valla, onu görüm, ardasa maç eləyim. Allah can sağ versin. Allah var eləsin. Baya oxuduğum mahnı belə adlanır, mənim eşqim. Yəni bu gözəl mahnı sözləri bizim Şairə xanım Sahilə Pənahın sözlərinə yazılıb. Məhərrəm qardaşımız, Məhərrəm Asaralı. Son vaxtlar sən ümumiyyətlə oxuyursan, Zakir, yaman mahnılar oxuyursan. Valla nədir, küp tapıb, neyiniyib, xəbərimiz yox. Elin obanın ritmini, damarını tutan mahnılar çox gözəldir. Gözəl mahnılar. Maşallah. Vay o gündən ki, 40 yaşından sonra eşqim deyə kişilər, ayaman, ayaman aidat. Nə deyirəm ki? Aranjman da İsmail qardaşıma aiddir, sağ olsunlar. Hamısını efir vasitəsilə salamlayıram. Bizə yəqin ki, baxırlar, çünki anons paylaşmışdıq. İnşallah ki, baxarlar. Bu axşam deyəsən, İsmailin yaradçılıq gecəsi olacaq. Doğrudan, mən də bir neçə mahnılar gətirmişəm. Sən də doğrudan axır mahnıları qulaqsın, çox qəşəng idi, paylaşım elə. İlqar həkim, bunlar bir-birən görməyiblər. Səsimə də çox yaraşıq. Elə mənə savab olub onları bir yerdə dəvət eləmə. Görüşün də əlavə. Şəhərin mərkəzində olursan, maşallah, zooparkın yanında, bir evin oradadır. Allah taala bol eləsin, qəşəng eləsin. Nəzakət Teymurovan da didərgin saldın oradan. Deyir, ana, deyirəm, Gülistan sən didərgin saldın. Deyir, yovala, şirin əlindən mən qaçdım, o qaldı. Yox, o otağın, o çox balacaydı. Yaman balacaydı. Anasından bir yerdə yaşayır, anasının qulluq eləyir. Ona görə o ev... Siz kimlə yaşayırsınız bəs? Onun üçün mən də təbii ki, oğlumla ailəmizdə... Onlar ayrıdırlar axı. Yox, bir yerdə yaşayırıq. Gəlin qız ayrı deyil. Ayrılsaq da bərabərik. Sizinlə yola gedirlərsə, böyük bir şeydir. Allah belə deyil, mehriban eləsin təki. O günlərdə elə Teymurova burada olanda, deyirəm, ay Nəzakət xanım, bəs Gülistan xanım orada şirin nərilsi belli, şirin əlindən mən canımı qutardım, getdim. İndi də şirlər çoxalıb, maşallah. Dövlətimiz oranı, Leyla xanım Əliyeva gözəl oranı təmir elədi. Girişi də bilirsiniz də 7 manatdan başlayır. Ümumiyyətlə, Bakımız gözələşib. Amma Gülistan Əliyeva üçün pulsuzdur. Eyvan baxır ora. Ay anar, kimsə hər saat 5-də şirin pələngin, filin səsini eşidir, yuxusundan olur. Bəs mən orada o işə bəs belə olmalıdır. Görün, sizi qoruyanlara bax. Arada toz quşuların səsi gəlir, bəkdən-bəkdən orada oxuyurlar, onların səsi gəlir. Arada görsən orada qəşəng-qəşəng heyvanlar, onların səsləri gəlir. Səhər yeməyi vaxtını, onlar saat 5-dədir.
duranda namaza görürsən ki, onlar da yeməyə, artıq yemək istəyirlər. Elə burdan elə heyvanxana, həmin o zooparka deyək ki, Gülüstan Əliyevanda ora bir ştata, bir belə deyək, işə götürək. Çox sağ olsun, mənlə ştatla oradayım. Hər şey də bilir ha, filan heyvan filan saatda yiyəcək filan. Amma doğrudan mənzərə gözəldir ya. Çox gözəldir, Bakımız gözəldir, vətənimiz gözəldir, qurban olub torpağımıza. O qədər gözəl şərait yaradıblar insanlarımız üçün. Bax, böyrümüzdə köpək. Kim gəlir evə bizə? Valeh onlar, deyirlər, yox, deyirəm, ay bala, bu ev o parkın üstündə bonusdur. Əslində, gözəllik parkdadır, əslində, gözəllik budur. Amma Gülüstan xanım, nə gözəl vurguladınız doğrudan da, vaxt var idi, Gülüstan xanım gəlirdi o kədərli, qəmli şəkildə deyir ki, Cəbraildən filan vaxtda çıxdım, elədim. Amma bugünkü gündə ulu öndərin gözünün ağqarası olan yeganə oğul övladı, dövlət başımız İlham Əliyev cənabları bütün belə deyim də bu həsrətlərə də bir son qoydu. Müzəffər ordusu ilə bərabər nəinki Cəbrailimiz, ümumiyyətlə bütün 30 ildən artıq belə deyim də düşmən tapdağında olan o müqəddəs yerlər, torpaqlar, maşallah özümüzündür, bundan da sonra nəsildən nəsilə ötürüləcək və yeni gələn nəslin də borcudur ki, bu torpaqları göz bəbəyi kimi qorusunlar həm havadan, həm sudan, həm qurudan və çünki burada nə qədər bizim oğullarımızın qanları axıdılıb. Odur ki, bugünkü gündə ancaq sevinməliyik, çünki zəfər bizə yaraşır, qələbəni yaşayan bir xalqdır. Allah Ali Başkomandanımızı qorusun, hər küçədə, hər döngədə, heykəli qoyulmalı bir şəxsiyyətdir. Mən ömrümü son nəfəsimə qədər bunu deyəcəm, bunu demək istəyirəm. Ki, yəni bu insan elə bir işlər gördü, elə bir çevrilişlər, elə bir devrilişlər elədi ki, bilirsiniz, dünyada dünyanın tarixini, dünyanın yönünü dəyişmək hər adama nəsib olmur. Bizim Ali Başkomandan onu etdi. Bütün dünyanın bildiyi o fikirləri, o şeyləri hamısını belə yığdı, atdı çöpə ki, söz mən deyəndir və həqiqət budur. Nəyi, nə vaxt edəcəyini özü çox gözəl bilir. Həmişə deyirdi, onun çıxışlarında həmişə deyir ki, mən düşünürdüm ki, dünyada ədalət yoxdur, amma mütləq ədalət vardır və o ədaləti biz özümüz, öz gücümüzlə, öz yumruğumuzla, öz qalibiyyətimizdən almalıyıq, bəli. Şükürlər olsun, şükürlər olsun bugün bəxtəvər, firavan, işıqlı, çiçəklənən Azərbaycanın vətəndaşlarıyıq. Elə proqramımıza da Dr. İlqar Alışıvın da dəstəyi ilə baxırsınız, illərdir bizimlə bərabər adımlayır. Özləri ilə bir toya gəliblər, gözəl bir təmtəraqlı yerə gəliblər, qəşəng geyiniblər, pişdi mi istidən, inanırsa. Bunu dəyişim gəlirəm. Də sən içərdə qutqan geyimsən, nə olur? Qədər yaxın Sən qanımdasan, canımdasan Hər anımda sən yanımdasan Mən də olmaram, sən olmasan Bir ömür nəfəs qədər yaxın Sən qanımdasan, canımdasan Sənsən mənim həyatımın ən dəyərlisi Hamıdan əzizdir insanın sevgilisi Sən mənə dünyanın ən gözəl hədiyəsi Allahım ayırmasın bizi Hər il ömrünün üstünə gəldikcə bir il Sıxma gözəl qəlbini bu yaşlanmaq deyil Ömürlük başımın tacısan bunu sən bil Hər zaman mənimlə sev sevil Thank you.
dərin Gecə günəşidir göylərin Dünyaya dəyişmərəm səni Ölüncə qəlbimdə deyirim Sevgimiz dəniz qədər dərin Gecə günəşidir göylərin Dünyaya dəyişmərəm səni Ölüncə qəlbimdədir yerin Sənsən mənim həyatımın ən dəyərlisi Hamıdan əzizdir insanın sevgilisi Sən mənə dünyanın ən gözəl hədiyəsi Allahım ayırmasın bizi Hər il ömrümün üstünə gəldikcə bir il Ama güzel kalbini bu yaşlanmak değil Ömürlük başımın tacı san bunu sen bil Her zaman benimle sev sevin Sensen benim hayatımın en değerlisi Hamıdan azizdi insanın sevgilisi Sen bana dünyanın en güzel hediyesi Allah'ım ayırmasın bizi Geldikcə bir il Sıxma gözəl qəlbini Bu yaşlanmaq deyil Ömürlük başımın tacı San bunu sən bil Hər zaman mənimlə sev sevil Musiqi camiyəsində üç dənə gülüm var İkisi Zakir kişinin qızlarıdırlar Şəkillər Bəli, bəli Ot parçasıdırlar ikisi də Gülyanağla Gülyazı deyirəm Biri də ki elə Gülistan Əliyevadır. Hər üçünüzü çox istəyirəm. Çox sağ olun. Ayrı ayrılırdı. O günlərdə elə Gülyazdan gecə saat 2-dir. Video zəylə danışırıq, eləyirəm. Deyirəm, ay Güli, elə bizi TikTokda açaq elə deyir. Olar danışmaq, orada paylaşmaq olar. Deyirəm, bir gecənin içində bütün ölkə qalxır. Hamını qatdıq ha. Nəzakətdən, nıdan başladı. Elə Gülistanda qurtardıq. Səkinə xanım bir maraqlı həmişə bir misalı var. Deyir ki, iki deyir, kətdə deyir ki, bacı olur. Oturub bütün hamının qiyməti qırırlar. Biz ki bacıyıq, olardılar ki bacı. Deyir ki, az nə oldu? Elə hamıdan danışır. Bən yaxşı kimdir? Deyir, aha, kim olacaq? Biri sən, biri də mən. Deməli, elə Gülistan xanım, sizin sözünüzə qüvvət. Gülistan xanımla illər öncə yadımdan çıxıb bizi kim tanış eləyib də? Deməli... Muğamın kraliçəsi də Səkinə xanım da elə baxır bizə, məni nişanlayıb, elə nişanı, baba bu üzü yoxdur. Elə bizi Səkinə xanım tanış eləyib, bana. Yox, elə olmuyor, mən danışım da. Deyir, deməli, sonradan mən də dedim ki, necə olur, qoy elə bir Səkinə xanıma da mən bir keçid eləyim, görüm nə tərəf. Deyir, anar, elə göz deyirdim sən mənlə bir tanışlıq eləyəsən. Deyir, nəsə qastrollarda tez-tez olurduq, Gülistan Əliyev ilə, deyir, biş düşü yerində. Mən qoymur da, deyir, əlimi ağdan qarıya buram. Elə hər şeydə hazır idi, evdən belə hazır çıxırdı. Deyir, elə baxıram ki, kimsə buna bir də nəsə yazdı, qaçdı. Deyirəm, kimdən yazışır bu, özü deyirə. Deyir, bu kimdən? Deyir, axırı dedim ki, ay Gülistan, bu nə deyir, elə gün orta olan kimsə, kimsə nəsə yazdı. Sən qaçdın, mən də mahnını deyirəm axı də, o, mən yazıram də. Deyirdi ki, anar deyir, elə yaxşı oğlandı ki, radioda işləyir, sən nə əcəb tanımırsan onu, yanar saat apar. Deyir, yenə də inanmadım ki, nə deyir, elə bu yazan kim ona cavab verir, bir səs atır eləyir. Deyir, sonradan deyir, vaxt vədə yetişdi, mən də deyir, yoxsa deyir, mən deyir, şübhə qalmışdıq. Hə, mənə deyir də anar da, Allah bilir kimlə yaşır. Dedim, valla heç kimi yoxdur, özü deyilə, təkcənə özüdür. İlqar həkim, xoş gəlmişsiniz. İlqar həkim də bizim dəyərli həkimimizdir. Var olasınız, mənə də bağırsaqla bağlı, təki problemlər olmasın, amma biraz o yaş belə deyim də, yaşın üstünə yaş gələndə, eləyəndə var problem, mənə də bağırsaq. Görsürsən, Anar bəy, siz elə maşallah qonaqları seçəndə elə çağırırsınız insanları ki, hamısı qəlbi bir olan insanlardır. Hətta bax, biz burada reklamda elə danışdıq, demə, siz dediniz ki, Cabrayıldan köçüblər, elə bizim öz məkanımızdır da, yəni, Xoş olduq. Siz əslən oralısınız da? Bəli, bəli. Ona görə yəni ki, həm də ümumi dostlar, tanışlar da çıxdılar. Yəni, ona görə insan daha da xoşdur ki, elə Gülistan xanım özü də deyir ki, məhz Cabrayılda açılışda oradaydı. Yəni ki, artıq Anamgilin kəndi də açıldı. 11 dənə kəndi birləşdirib, bir dənə kəndi eləyiblər. Artıq ilk sakinlər də gediblər, yaşayırlar.
Ve inşallah mələ gəlir ki, bir ildən sonra artıq Cəbrayıl tam olarak yani qaynayacaq. Ve ben bilirim ki, çok lazım değil. Yani ben həmişə deyirəm, Cəbrayılları öz məkanına bıraxın. Orada özleri yaradacaklar. Bəli, 5 il özleri yaradacaklar, özleri eləyəcəklər ki, hətta mən sizə deyim ki, Atamgilin kəndində geyib özleri, kəhrizdə təmizləyiblər. 30 ildə siz fikirləşin ki, kəhriz yəni ki, suyu dayanmayıb. Yəni tam 100 illə qoz ağaclarının hamısını kəsib aparsalar da, amma 30 il ərzində təzdən hamısı çıxıblar yerində. Hətta siz fikirləşin ki, 10 nəfər hərəmiz bir 10 kilo uşaqlar qalxıb hələm, belə də elə-belə yüngül var. Adamı bir 10 kilo Cəbrayıl qoz ağaclarından yeni artıq yığıb apara bilmişdilər. Və həmçində sizə deyim ki, narı, əncri və digər meyvələr hamısı, yəni ki, özü-özlüyündə də. Ondan başqa ilk girənlər kəndə görüblər ki, 20-yə yaxın qaravatları. Bir baxırsan ki, gör, necədir. Yəni 30 il ərzində bunlar orada özləri yaşayıblar, özləri artım olur. Yəni ki, hətta mən sizə deyim ki, o kənddə heç vaxt at olmuyor. Yəni ki, özləri suya gəliblər orada. Ona görə o, yəni ki, siz o deyirsə, mədə bağırsaqdır. Mədə bağırsaq o yerdə sağlam olar ki, haradakı təbiətin qoynundasa, yəni ki, hamı gedib həmin yerdə, hətta biz gedin hamısı deyir ki, biz niye bu kənddə gəldik, yemək də rahat gedir. Deyirəm ki, ona görə ki, bu suyun üstündə böyümüşsünüz də, yəni ki, bu havası, suyu orada siz harda görərsiniz bir də onu. Elə həm də Atamgilin kəndinin yeganə şəhidi mənim oğludur. Getdi, onda büstündə orada birinci Qarabağ müharibəsində olmuşdu. Onun bir barilev şəklində ora getdi, astıq ki, yəni bilinsin ki, bəs bu həmin bu kənddəndir. Yeganə kənd özü böyük olmadığına görə elə yeganə şəhid idi. Birinci Qarabağ müharibəsində elə onu da orada artıq qoyduq ki, yəni yadigar bir lövhə kimi ki, qalsın, görsünlər və inanırım sizə ki, uşağından tutmuş düz yaşlı insanlara qədər hamısı imkan tapdıqca gedirlər. Gedirlər, hətta evlərini görməsələr də belə o torpağa... Çünki ən çox xarabalığa onlar məruz qalıbdır. Ağdamdır, Füzulidir, Cəbrayıldır. Bir də elə İlqar Həkim, sözünüzə qüvvət. Elə ilk aprel döyüşlərində açılış hardasa elə Cəbrayıldan oldu da. Cocuq Mərcanlını o belə deyim də birinci oradan başladı. Ümumiyyətlə mən sizə balaca bir Cocuq Mərcanlıyı nə qədər sevinirdi, böyük bayramlar elədi, konsert elədi. Lələ Təpədir. Bəli, Lələ Təpə yüksəkliyi. Ümumiyyətlə Lələ Təpə bizə mələ gəlir ki, həm ordu, həm uşaqlara bir təkan verdi ki, yəni ki biz bacara bilərik bunu. Və hətta mən sizə deyim ki, o vaxt Cəbrayılın işğal günü bizim ümumiyyətlə Cəbrayıl həkimləri yığışıb, biz həmişə gedərdik Biləsuvarda qəsəbəyə, Cəbrayılla məskunlaşan qəsəbəyə. Orada biz 3 gün tam təmənasız olaraq, yəni aksiya keçirdirdik, müayinə eləyirdik və s. Düzdür. Təəssüflə bildirmək onda lazımdır ki, bəzən gördün ki, sonra Facebookda yazırlar ki, həkimlər gəlirlər öz qohum əqrəbələrinə baxıb çıxıb getdilər də. Mən də altdan yazıram ki, 6500 yəni qəsəbədə mənim qohum haradan çıxdı ki, mən bu 3 günə 6500 müayinə eləmişəm, bu qəsəbədə 6500 qohumum mənim haradadır. Sonra mənə də fikir verməyin elə şeylər və sözümün canı nədir ki, bir il, bax bu 44 günü müharibə başlamışdan, qalxdıq biz Lələ Təpəyə və orada belə bir pəncərə vardı, oradan baxdıq. Gürsan hamını bilər, Cəbrayılın bir dənə həmişə o katelinə deyirlər də rus dilində, yəni onun borusu dururdu və oradan görsənirdi. Və mənə deyirlər ki, bax o görsən, bax ondan istiqamət ol və orada ziyarət dağı var da, oradan da görsənirdi. Mənim yoldaşım orada dəfn olunub, bəli. Allah rəhmət. Bəli, mən baxdım, dedim ki, inşallah bizim ordumuz bir ildən sonra bizi aparacaq ora. Heç keçmədi bir il, biz getmək, həmişə deyilir ki, sən ağzın faldır da, sən nə deyilsən elə də olur da. Doğrudan da bir ildən sonra biz getdik, hətta sonra oradakı polkovniki komendant qoydular Şuşezada, orada görüşəndə mənədir ki, doktor, sən o vaxt deyəndə biz inanmırdıq. Nə dedin, o da oldu. Həkim, əslində sözünüzə qüvvət, o bir dənə göstərici idi dövlət başçımızın, bizim dəyərli prezidentimizin ki, yəni mən bax, aprel döyüşlərində bunu bacardım. Yəni yenə də sülhə gedirdi o, yenə də sülh deyirdi, tə ki nə o tərəfdən, nə bu tərəfdən ölüm itim olmadı.
olmasın, itki baş verməsin. Amma təbii ki, yəni olmaz da, o dəmir yumruq qalxdı. Azərbaycanlıların, müsəlmanların, onlar bir daha da gücünü, qüdrətini gördülər. Allah yenə də deyirəm, bu torpaq uğrunda canından, qanından keçən bütün şəhidlərimizə rəhmət eləsin. Gülistan xanım elə gənc yaşında, elə qızdıq dövründə, bax bu acını yaşayanlardan biri. Gülistan xanım Cabrayla gəlin gəlib. Bəli, elə onun həyat yoldaşı elə bu torpaq, maşallah şəkillərini də görmüşəm, boylu buxunlu, əsl Azərbaycan kişisi. Şükürlər olsun ki, yadigarı var onun, Gülistan xanım. Müşkür, müşkür. Onun bir yadigarın siz maşallah bugün dünyadan, evləndirdiniz. Həm dünyadan atı vaxtsız olduz, köçən, həm bütün olduz. Gənclərimizə, yəni o dövrün bütün gənclərinə məkanlar cənnət olsun deyirəm. Bugün onlar da qalib ölkənin şəhidləridirlər. Getdik, ziyarət elədik, başdaşını düzəltdik, yəni Hacı Qaramanda. Bilirsiniz, torpaq qədrini biləndə dəyərli olur. Bu torpaq üçün ölənlər olduğuna görə bu torpaq bizim üçün qiymətlidir. Və inanıram ki, yəni Azərbaycan adı bu dünyada, bu tarixlərdə yaşayan da, o şəhidlərin də adı Azərbaycanla bərabər yaşayacaqdır. Bizim qürur yerimizdir, qürur mənbəyimizdir və bugün biz saysız hesabsız, yəni hər birimiz inanıram ki, bilirəm ki, şəhid ailələrində oluruq, onların ailələrlə görüşə gedirik. Onlar məni görəndə bilirsiniz, nə qədər təskinlik tapırlar da. Deyirəm, mənim 23 yaşım var idi mənim həyat yoldaşım şəhid olanda. Bax, sən də bugün o yaşdasan. Xaçmazdan bir şəhid xanımı var idi. O heç dincəlmirdi. Heç elə bütün də mən o nə qədər biz ondan mən görüşdüm, ona belə ürəkdirək, ona siz keçmisiniz illər bəli, öncə. Bəli, bəli. Amma bugün şükürlər olsun ki, qalib ölkənin şəhidləridir bu şəhidlərimiz və onların ailələrinə, hər birinə ayrı-ayrılıqda o qədər dövlətimizin diqqəti var, o qədər qayğısı var. Bizim dövrümüzdə o qədər başçısı idi dövlətimiz. Bizə onlar, o şeylərin heç biri ola bilmirdi. Çünki dövlətimizin özü güçsüz idi. Dövlətimizin özünə bir dəstək lazımdı. Yəni, həmişə fikirləşdirdim ki, vətənim nə gündədirsə, mən də elə o gündəyəm. Yəni, bax, şükürlər olsun, bugün vətənimiz hansı gündədir, hansı güzarandadırsa, biz də o güzarandayıq, o xoşbəxtlikdəyik. Şükürlər olsun. Bəli. Tək ki, belə deyim də, ən əsası odur ki, torpaq bölünməz, torpaq belə deyim də parçalanmaz. Bugün bu müqəddəs torpaqlarda Azərbaycan əskəri gəlirsə, illərdir yurdundan, yuvasından didərgin düşən insanlar yaşayırsa, bu yenə də dövlət başımızın gücü, qüdrəti və əməyi sayəsindədir. Eləyirlər. Almaz Ələsgərovası da, Mətanət İskəndərlisi də, elə Niyamətdin Musayevi də. Axşamın bu çağında, bu vədəsində xeyirli axşamlardayıq. Dövlətimizin əməkdar artistləri Zakir Əliyev buradadır və Gülistan xanım Əliyeva xoş gəlib, təşrif buyurmuşsunuz və bizim dəyərli, deyəcəkdim, əməkdar həkim dilimə gəldi də, inşallah İlqar həkim buradadır, dəyərli həkimimiz. Və Zakir müəllim, pedagog kimi uzun illərdə çalışırsınız. Deyirəm, kimin 3 dənə kafedra müdürü dostu var? Mənim. Mənsum İbrahimov, Azad Şükür, Teyib Aslanov. Nətərdir Teyib müəllim? Deyir, gəlmir İşəzadə, elə anarı oynadır, deyir, nəvəsin. Yoxsa gəlib gedir. Hə, gəlir İşə, sən də. Nə bilim, mənə elə dedilər. Deyir, gəlir. İşinin başındadır. Hə, yəni... Kürsüdədir də, yəni onları oynadır, yəni boş vaxtı. Allah saxlasın. Allah saxlasın. Siz də Zakirdə də maşallah bir qız nəvəsidir. Davamı gəlsin inşallah. Gülistan xanımda da. Amma niyə Gülistan qoymadılar ya, ay Gülistan xanım? Gülistan neynəsin Gülistan yetim? Ev qoyub altlarına, maşın verib. Mən ümumiyyətlə rejissor olsaydım, bax buradan rejissorların diqqətinə çatırım. Bax təmmiz sözüm deyə. Bir dənə film çəkərdim də, adın qoyardım seriala Gülistan. Həm Gülistanın içində bu olardı. Həm xanım olardı, xanım xatın, həm nəsə belə gülüstanlıq olardı, bir böyük saray olardı. Valla, hara baxırlar, niyə görmürlər bu gözəlliyi mücəssəməsini? Yaxşı görək də bəhsini. Birazdan buna qayıdacam. Zakir müəllim, Tacəddin buradadır ya. Bəli, mənim
sevimli tələbəmdir, Tazəddin Allahverdiyev. Gözəl bir nəğməsi var, inşallah o. Salyan hara, xol qara bucaq hara, elə Salyana keçib gedirlər də ora. Hə, yaxındılar. Ümumiyyətlə, mən sənə gözəl mövzuya toxundum. Ümumiyyətlə, elin o başı-başı yoxdur. Bildiniz, yəni, bayaqdan biz torpaqlarımızın azad olunmağından danışırıq. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə sağlamlıq arzu eləyir. Amin inşallah. Bir torpaq uğrunda ölən varsa vatandır. Vətəndir. Həqiqətən bu belədir. Allah o şəhidlərimizə rəhmət eləsin. Həqiqətən də elə oğlanlar torpağımızın uğrunda şəhid getdilər ki, öz canların bu vətən uğrunda, bu xalq uğrunda, torpağımız uğrunda verdilər. Bəli. Və o elin o başı-başı yoxdur, deyirəm. Yəni, Azərbaycanın hər bir regionundan, hər bir kəndindən, necə deyim, o oğullar orada şəhid oldular. Amma onlar heç birisi soruşmadı ki, sən haralısan. Gülüstan xanım da gözəl deyir ki, heç vaxt Qarabağı görməyənlər, ancaq köhnə kadrlardan görmüşdü də hamımız. Onlar getdilər, bir belə deyim də, tarix yazdılar. Görmədikləri. Yəni, yenə də deyirəm, bu illər ərzində təbliğatımız o qədər gözəl idi ki, hər dəfə dövlət başçımızın çıxışı, hər dəfə televiziyalarda mütləq yazılırdı. Xankəndində hava belədir, Xocalıda belədir, Cəbrayılda belədir, Ağdamda belədir. Bizdə olmasa da o torpaqlar heç vaxt yaddaşımızdan silinmədi və bütün dərsliklərdə, bütün tarixlərdə hamısı qeyd olunurdu ki, bu əzəli əbədi torpaqlar qayıdacaq və dövlət başçımızda uzun mən deyərdim ki, illərdir bu siyasət yolu ilə çalışırdı ki, sülh olsun, əminəmanlıq olsun, özgə atına minmisən, düş qaytar, ölüm itim olmasın. Amma təbii ki, torpaq uğrunda vuruşmaq lazımdır ki, bax, bugün həmin torpaqlarda addım atıb gəzir ya. Onun özü də bir mən deyərdim ki, o torpaqlarda ehtiyatla gəzmək lazımdır ki, hər bir belə deyim də dərəsində, qayasında, qarışında orada şəhid qanı var. Zakir müəllim, gəlsin elə, Allah rəhmət eləsin. Azərbaycan demək olar ki, hər bölgəsindən mənim tələbəm var və heç birisinə də ayrı seçkilik qoymuram. İndi Ucarlı balası... O Zərfə xanımın da qovmudur ya, tapdıq qızını. Allah ver deyib. Gəlsin bir öz mahnısını ifa eləyəcək. Tacəddin gəlsin, Allah ver deyib öz mahnısı ilə xeyirli axşamlara. İlahi belə də gözəl olarmı? Kimdi qələm çəkən, nə gözəl çəkib? Üz-üzə göz-gözə sehirlənmişim. Nə mən göz çəkirəm, nə gözəl çəkib? Üz-üzə göz-gözə sehirlənmişim. Nə mən göz çəkirəm, nə gözəl çəkib? Günə gözlüm gözəlikdə bircə sən. Günlükdə bir man olun, bircə sən Gül üstündə araya bax, bircə sən Gör gülün nazını, gör gülün nazını Gör gülün nazını, nə gözəl çəkin Gör gülün nazını, gör gülün nazını Gör gülün nazını, nə gözəl çəkin Gör gülün
gəlmisən, Tacəddin. Mərfətli uşaq oxşayır, hə, Zakir müəllim? Qabiliyyətli uşaq oxşayır, hə? Qabiliyyətli olmasa, o məyamda nə ki? Yox, valla, simasından elə, valla, bilməm, qorusun, indi gələcəyinə necə olacaq. Bəl. Elşad Qarayev də elə sənətə gələndə sakit idi, fağır idi, indi fağır ilanmırsın onu. İndi inşallah yəqin ki, Allah qorsa. Ez inanmağım gəlmir. İnşallah sükanı belə saxla. Axşamınız xeyir olsun. Axşam mən də ekran qarşısında yerləşən tamaşaçılarımızı salamlayıram. Və burada yerləşən dəyərli sənətkarlarımızı, ustadım Zakir müəllimi, xalqımızın sevimlisi Gülüstan xanım Əliyevanı və səhhətimizin qeydinə qalan İlqar doktoru, var olasınız. Hər birini salamlayıram. Qarşıdan Zəfər bayramımız gəlir bizim. Allah bu biz bayramı bizə yaşadan şəhidlərini... Zəfər bayramı çağırmayacaq sizi. Ay, ben Saşma baba qonaqdır. Allah şəhidlərimizə rəhmət eləsin. Onların sayəsində biz bu gözəl günləri görürük, yaşayırıq. Allah var eləsin. Siz də mənə çağırmışsınız, dəvət eləmişsiniz. Minnətdaram sizə. Var olasınız. Tacəddin, bax, sənə səmimi bir söz deyim. Zakir Əliyev burada oturduğu üçün demirəm. Zakir çox güclü sənətkardır. Bax, bunu həqiqətən, Gülüstan xanım. O gün bu Təyyar Bayramı burada eləşəndə biraz sıxıldı, elə dedim ki, sən çox güclü sənətkarsan. Yaxşı ki, o vaxtı Muğamın şahı, mafiya başçısı Mənsum İbrahimov onu dartıb, o belə deyim, oradan gətirib ki, bura oxumalısan. Bax, bugün də Zakir Əliyev çox güclü səsdir. Ola bilər səmimidir, ola bilər, mən deyərdim ki, hardasa təvəzzökarlığı var, amma səs etibarilə sənin şansıva elə bir pedagog düşüb. Tam səmimi sözümdür. Həqiqətən də. Ondan möhkəm yapış. Sıx onu ye, sıx onun suyunu çıxar ki, o sənə onu aşılasın o da. Allah ustadım Zakir müəllimi qorusun. Aşıq Ələsgər deyib ki, Ələsgərəm, hələ azdır kamalım. Gərək gedim bir ustaddan dərs alım. Oxudum, öyrəndim, oldu öz malım. Allah ustadımızın canı sağ eləsin. Mən onun sayəsində, ustadımın sayəsində öyrənirəm. Həm insanlarla davranışı, nə bilim, çox söz danışmaq olar. Mən 5 ildən sonra bu imkan verməyəcək mən danışam. Bax, bu sözü mən burada deyirəm. Rayondan gəlsən birbaşa ucardan. Sonra 2 dənə qotur çürümüş nardan gətirirdin. Şorundan gətirirdin. Yaşıdan narda olacaq, deyim mən. Olacaq. Haçan nə? Haçan olacaq. Ay bax, bir dəfə də Gülüstan Əliyev o doydum şo da sıra atmışdı. Gəldik ki, anar vinegret yadımdan çıxıb balkonda qaldı. A bizim Könül Xaseyvan balkonda bilsən nələr var? O boyda yemək içmək gətirmişdi. Bir də vinegret yadımda qaldı. Xoş gəlmisən, buyur əyləş. Amma yadınızdadır da. O vinegret yadımızdadır da, hə. İlqar Həkim, maşallah, gümrahsız, maşallah, yaxşı görürəm sizi. Və ən əsası odur ki, mən hər dəfə baxıram ki, bu sənət adamları elə sizin yanınıza təşrif buyururlar, gəlirlər. Sizin çox sağ olun, sizin belə bəyəki sözünüzə qüvvət Zakir müəllim barədə. Zakir müəllim biz həm səmimi dostu, həm özü qeyd elədiyi kimi, yəni ki, müraciət eləmişdi, müalicət elədiyi maşallah yaxşıdır. Həmçində mən burada Tacəddini də tanıyıram şəxsən, yəni o da mənim xəstəm olub. Və bunlar hamısı qırılır ki, elə bunlar hamısı. Yox, nə demək istəyirəm ki, o vaxt Zakir müəllimin o sadə, gözəl bir insanlıqla bərabər özü şəxsən götürdü Tacəddini. İndi ikisi də buradadırlar da, yəni ki, o deyil... Sən də yanında bir dənə adamın belə əyri iş olmasın. Yox, mən ondan... Mən qorxumdan gəlmirəm, sizin yanınıza, səhər bütün Vespaki biləcək. Əyri iş demir, Əyri iş demir. Yox, xəstəliklə bağlıdır, hə? Yox, mən müəllim-şagird münasibətindən danışıram. İmkan verməsən ki... Bizdə ona 7 aylıq deyirlər, indi sizdə nə deyirlər, mən bilmirəm. Yox, normadadır, qaydasındadır, ürəyin yerinə gəlsin. Ona görə, yəni ki, sözümüz zannədir ki, Zakir mənim şəxsən özü gətirdi, dedi ki, mənim tələbəmdir, nə lazımdır ona baxaq, kömək eləyək. Yəni ki, hər bir müəllim öz şagirdin götürüb yanınca özü gəlməz, yəni ki, deyər ki, zəng vurardı, mənə bir kəlmə ilə zəng vurub desə ki, gələcək bir dənə ona baxarsan, kifayət edərdi. Amma gördüm, özü durdu. Yəni ki, bu insan o qədər səmimidir ki, onun yanında yüzlərlə şagird var. Amma Tacəddini şəxsən özü gətirdi ki, narahatam onun səhətinə görə. Baxdıq, maşallah, sağaltdıq, sonra getdi. Vətənə borcunu verdi, əskəriyə getdi. Maşallah, o... Həm də ona görə narahat idi ki, yəni əskəriyə getməmişdən qabaq yoxlanmaq lazım idi ki, yəni artıq əskərlikdə bir problem yaşamasın. Fiziki orada naqruskalar gedir və s. Ona görə, yəni ki, o bəyək siz deyirsə, yəni ki, mən bunun canlı şahidiyəm ki, Zakir müəllim necə müəllimlikdən də başqa, həm də böyük bir insan o
xüsusiyyətlər var o insanda ki, məhz doğrudan da ki... Qaydasında da hər şeydə. Bəli, qaydasında olmasa, mən Tacəddini əsgərlikdən qabaq görmüşdüm. Maşallah, indi də gördüyünüz kimi, səsi də yerində də hər şey. Miriş böyüyüb, gör nə boyda oğlan. Ah, siz gözəl bilirsiniz ki, müğənilər niyə çoxsu mənə müraciət edir? Ona görə ki, qabaqlar yadıma gəlir ki, çoxsu gedirlər. İntiqam Kərimov. Boğaz həkiminə gedirlər. Nahidə Orucovası, Nahidənin yanında ala qarğa bala çıxartmaz. Hamısı sizin yanınızda. Nahidə xanım, görürsüz. Mən də yazdım o dəftərə. O da mən siz, də yazıldım, bəli. Siz də bəli, yazıldım. Abla, ora gedib çıxaq görək nə var orada, nə baş verir ki orada? Orada bilirsiniz nə var? Orada bilik var, savad var. İnsanlara düzgün münasibət var, xəstəyə fərdi yanaşma var və xəstənin dərdini dinləyib onun əlacını qılmaq var. Ona görə məndə bu gözəl doktorumuza... Gülistan xanım bir mətbuat katibi olan adamı. Gülistan xanım elə dedi ki, Zakir mənim desiydi. Yəni Gülistan xanım elə bir gəlib ucu olub. Bilirsiniz niyə, doktor, bilirsiniz niyə? Mən Zakiri görmüşdüm. İnarsız mən ağlayırdım da o vəziyyətinə. Ki, Zakir nə günə, ay Zakir həkimə git, ay Zakir filan həkim, ay Zakir filan. O dərəcədə? Mən ilk dəfə Zakir mənimlə görüşəndə, incə yadımıza salırıq o günləri ki, artıq allergik bir vəziyyət elə yaranmışdı ki, Zakir müəllim hətta efirdə belə çox otura bilmirdi. Mən xahiş edirəm ki, Zakir müəllim darıxma, bu efir otura axıra qədər. Sabahdan məşq olacaq, düzələcək. İnşallah böyün də baxıram. Səhəri də görüşdük. Bu Zakir elə də çox yaşı yoxdur axı, maşallah. O yaşın Zakirin yaşındakıları cələyivlənməyiblər də. Valla nə yaşdır ki sən, day Zakir? Yaşla deyil. Yaşla deyil. Allah Üzeyir bəy rəhmət eləsin. Üzeyir bəy deyir ki, deyir mən Allah rəhmət eləsin. 2 yaşında Rus uşağı tanıyıram ki, başı ağappaqdır. Saçın ağlığı yaşadı. İndi o xəstələnmək də yaşla deyil ki, körpə uşaqlar var ki, Allah uzaq eləsin, şəkər xəstəsidir. Yaşlandı, layanlar, yaşayışlandı. Onun olub yaşayışına maşallah. Yayda yay evində, qışda qış evində. Amma ən əsas sizə bizə nə deyim, ikiniz də gözəl insansınız. Yəni, onu gətirmək istəyirəm ki, valla, nə ola bilər, xəstəlikdə Allah-Taala İlqar Həkim sınaqdan keçirir. Əlbəttə. Yəni, Allahın sevimli bəndələridirlər. İkisini də illərdir tanıyıram. Kinləri, küdurətləri yoxdur. Elə sizin şərəfinə bir zəng gəlir elə bizim ürəyimiz olan Tehrandan. Axşamınız xeyir olsun. Alo. Axşamınız xeyir olsun. Sağ olasınız. Salam əleyküm. Tanıyaq sizi. Kiminlə danışırıq? Sağ ol, mən Arirəm, Tehrandan zəng eləyim xidmətinizə. Buyurun, buyurun, xoş eşidirik sizi, əcəb edirsiniz. Dedim, Zakir ağa, online-da dərs verək. Zakir ağa, bax sizə Zakir ağaya ünvanladılar. Bəli, deyin, deyin. Dərs verir. Əvvəl salam eləyə olan xidmətinə, bəs istəyəm ki, online-da dərs verir ya yox. Bəli, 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 bəli. Nə verir özdə, nə dərs verir? Salamlayıram hamınızı. Siz də dərsinə gəlmək istəyirsiniz, yoxsa necə? Dərs... Yox, ayrı uşaqlar istəyirlər, gəlirlər dərsinə, mən yox. Hə, uşaqlar deyir, istəyirlər. Mənə deyirlər, soruşun, mən soruşun sizdən. Aha, təşəkkür edirik sizə. Elə Gülistan xanım da dərs deyir, elə Zakir müəllim də dərs deyir. Göndərin siz bizim o gözəl övladları bura. Təşəkkür edirik zənginizə görə. Zakir müəllim, belə deyim də, dərs deyirsiniz, belə fərdi ümumiyyətlə dərslər var, yoxsa yox? Fərdi yaxşı tələbə olanda, səsi yaxşı. Bir qədər, dedi, əziz tələbələrim var, gəlin, az məsələn, İntiqam Kərimov deyir ki, mənim evimə gəlirlər. Məsələn, fərdi onun tələbə, ona görə 5 otaqlı evdə oturubdu, elə Şəhər bazarının yanında. Yəni, demək istəyirəm, varmı fərdi tələbələr? O cür mənim vaxtım yoxdur, yəni fərdi çoxdan məşğul olam. Amma belə yaxşı səs olsa, yəni bir neçə tələbələrim var, yəni yanıma gəlirlər. Və Tacəddin indi hal-hazırda, yəni universitetdə təhsil alır. Universiteti bitirib Tacəddin. Bu dəqiqə mənim yanımdadır. Mən çünki Tacəddini mən sıfırdan hazırlamışam. Hazırlığa gəlib yanıma, sonra qəbul olub Mədəniyyət İnsaniyyət Universitetinin. O Sumqayıtda bir qız var idi, o da sizin deyəsən tələbə idi də, o da müəllimə işləyir indi hal-hazırda. Keçən dəfə də qonaq oldu bizdə. Yaxşı da səsi var idi. Hə, Zərfə xanım, o qız kim idi? Onlar müəllimdilər. Hə, o kim idi? Sumqayıtda bir musiqi məktəbində dərs deyir o qız. Bəli, bəli, Turanə. Turanə, ay sahə, çox gözəl səsi var. O da deyir ki... Turanə xanımı da uşaqlıqdan mən hazırlamışam. Yəni, sonra da Sultan Azbəyov adına kolleci bitirdi. Sağ olsun bizim gözəl insan Hacı Rasim. O vaxt orada direktor idi məktəb, orada kollecdə. Mən Rasim müəllimi burdan salamlayıram.
Çox sağ olsun. Yəni o vaxt bizə dəstək oldu Rasim müəllim. Onun əllərini öpürəm. Allah qorusun. Yəni bizim doğrudan da yaxşı insanların çiynində dünya davam eləyir. Bəli, bəli. Maşallah. Deyirəm, bilmirəm təsadüfdür yoxsa nədir. Ümumiyyətlə Əliyevlər soyadı qəşəng soyaddır. Maşallah. Müqəddəs soyaddır mən deyərdim. Hər ikinizdə Əliyev Əliyeva. Şərəflə yaşadanlar yaşasın. Vallahi həqiqətən, yəni bu soy adı ümumiyyətlə daşıyan insanlar da onun bir gücünə, qüdrətinə də baxmalıdırlar. Maşallah, siz də öz sahənizdə kifayət qədər sözünüzü demişsiniz. Anar, biz hər ikimiz də Ulu Öndərin sərəncamı ilə, onun şəxsi sığalı dəyib onun sizə, sərəncamı ilə biz Bakıya gəlmişik, təhsil almışıq burada. Bugün biz Zakir Əliyev, Gülistan Əliyevayıqsa, məhz Ulu Öndərin göstərişi ilə, bəli, biz ona minnətdarıq. Hər dəfə deyirəm Gülistan xanım, ümumiyyətlə konsertlərin sonunda Ulu Öndər mütləq şəkildə gəlirdi, o incəsənət xadimləri ilə görüşürdü. Qabaqda dayananlar heç. Çox böyük bir stimul idi, bəli. Belə deyim də, elələr var ki, qabağa keçə bilmirlər. Birin dirsə ilə atırdılar, birin bu tərəfə ilə çıxırlar. Axtarırdı həmişə. Sabah elə xalq artistimiz Niyamətdin Musayev qonağımızdı. Hər dəfə deyirdi ki, hanı Niyamətdin, hanı? Niyamətdin, pərdənin o tərəfində. Fağır, təbəzzükar, gözəl insan öz abrına qısılıb orada. Elə Niyamətdin çağırırdı ki, hər bir dünya sənin, dünya mənim. O yadıma gəlir, mütləq şəkildə. Mənim ən maraqla izlədiyim səhnə o idi ki, Ulu Öndər gələcək, biz zarafatını da eləyəcək. Bir nə bilim, orada söhbətini de eləyəcək. Çox böyük simul idi o sənət insanları üçün. İradını bildirəcək, öz xoş belə deyim də nəsihətlərin verəcək. Deyəcək, hamınız gözəlsiz, amma hamıdan gözəl Zeynəbdir. Allah Zeynəb hamı da qorusun. Allah belə deyim, ömür versin mənim gözəlim. Hər zaman da elə yazıram, bildirirəm ona sevgilərimizi. Hər kəs Zeynəb olur. Bu sənətə gələn hər kəs anasının böyük-böyük xalatların giyinib, nə bilim, şubaların giyinib, əlində daraq Zeynəb xanım, əlində nə bilim, dezdirant, mən Zeynəb olacam, mən Zeynəb olacam, hamı. Zümrüd Məmmədovasından, ənkə Zümrüddən tutmuş elə Gülistan Əliyeva qədər hamısı. Bəli, bəli. Deməli, Gülistan xanım, siz tərəfə baxa bilmirəm, torpağı sanı yaşayasınız da deyirlər, Rübabə Muradovanı mənə xatırlatdınız, bugünkü belə deyimdə imicinizdə haradasa. O, yəni, mənim favorimdir, Rübabə Muradova. Mən, yəni, hər bir insanın həyatında bir səslər var da, yəni, sənət insanı olaraq. Yəni, mənim üçün də Rübabə Muradova və Nəzakət Məmmədova. Yəni, bu iki ad mənim üçün, nə bilim, sənət yolumda, fəaliyyətimdə, öyrənməyimdə, yəni, teatr fəaliyyətimdə, yəni, bu iki ad mənim üçün müqəddəsdir. Hər zaman belə də olacaqdır. Nə xoş mənə ki, mən elə Rübabə Muradova obrazı gətirim, obrazı yaşadım. Nə xoş mənə. Deməli, Gülistan xanım, nömrənizi istəyirlər sizin elə Tehrandan. Mən canlı deyə bilərəm də buradan, hə? Nömrənizi. İnstagramda var da, hayana. Yox, obrsın deyin də, məndə olan şəxsi nömrənizi. Mikrofonla danışın, ictimai deyəndə ki, Anar, mənim ictimaiyyət üçün olan nömrəm var, 55-lə, Instagramımdadır. Mən onu bilmirəm, mən onu bilmirəm. 794. Mən onu bilmirəm, 76 ilə 77-ni deyəcəm. Xeyr. Aqqo, bəlkə kimsə bir nəsə demək istəyir, bəlkə nəsə elan eləmək istəyir, nəsə bir dənə gizli nəsə yazmaq istəyir sən orada. Ayana desin də, o nömrəmə desin. 050, 807, 776, 777 deyəmə sən dedim. Dedim, özünüz bilin, yazın artıq. Və mən istəyərdim bir mahnı gəlsin, amma mahnıdan öncə sponsorlarımıza da bir təşəkkürümü bildirmək istəyirəm ki, proqramımızın Ariya Ərsiyə gəlməsində bizim baş sponsorumuz Dr. Seyfəddin Klinikasıdır ki, Həzi Aslanov metrosunun çıxışında fəaliyyət göstərir. Niyamətdin Musayevin evinin düz yanında baş ağrıları, oynaq, əzələ, miqren ağrılarından əziyyət çəkən bütün insanlar bizim dəyərli həkimimizə müraciət edə bilərlər. Yüksək səviyyədə laboratoriya xidməti fəaliyyət göstərir Seyfəddin Əsədin klinikasında və ən əsaslı onu da vurğulamaq istəyərdim ki, stomatologiya şöbəmiz var, sonra zəli ilə, arı ilə, qurbağa ilə müalicələr mümkündür və özün hazırladığı təbii, mən deyərdim ki, məlhəmlər sayəsində insanlar elə burada şəfa tapırlar. Gör, Zakir deyər ki, o gün sənə bir maz vermişdi, elə onu yaxdın elədim, maşallah, o gün mən deyirəm, ağarıb Zakir elə o mazdan sonra. Dəyərli, mən elə ağ idim, Seyfəddin həkimi belə buradan salamlayıram. Növbəti bizim sponsorumuz dəyərli İlqar Alışıvdır ki, dəmir yol, belə deyim də, vağzalının xəstəxanasında orada mədə bağırsaq şöbəsinin rəhbəridir. Elə mədə bağırsaqla bağlı hansı bir probleminiz olsa illərin həkimidir,
doğrudan da illərdir bu sahədədir. Kifayət qədər mən deyərdim ki, insanlar şəfa tapıblar o insanın əlindən. Odur ki, keyfiyyətli həkimə müraciət eləmək lazımdır. Ən əsas insan həyatda bir dostun yaxşı tapmalıdır, bir də ki, həkim olmalıdır. O seriallarda baxırıq, türk seriallarındakı ailə həkimimiz. Bu dəqiqə hər bir ailənin bir ailə həkimi olmalıdır. Elə ən gözəl həkimlərdən biri də İlqar Alışovdur. Allah var eləsin, mədə bağırsaq. Həkimidir. Və növbəti təşəkkürüm olacaq Səid Əhmədova qeyd etmək istəyərdim. O da ürək damar cərrahıdır ki, kifayət qədər öz sahəsində mən deyərdim ki, bəzi insanlar var ki, ayaqda şişkinliyi, ayaqda damarların tıxanaqlığı, bax bundan əziyyət çəkirlər. Bizim dəyərli Səid Əhmədova müraciət eləyə bilərsiniz və FM Flooring şirkətinə gəlincə isə FM Flooring şirkəti də yer üstü örtüklərdən söhbət gedir. Bağ evləri olsun, mənzillər olsun, xəstəxanalar, uşaq bağçaları, Simarə İmanovanın evində elə bax bu mərmər teksturasından yaradıb. Siz də elə Instagram səhifəsinə girin, qeyd dedim ki, elə FM Flooring-in istifadə eləyin, mükəmməldir. Mükəmməldir FM Flooring şirkəti. Və mahnımız olacaq. Kimin növbəsidir? Zakir Əliyevin növbəsidir sən. Növbədir, o vaxt çörək növbəsi olurdu Sovet dönəmində. Həmin an yadıma düşdü. Azərbaycan əməkdar artisti, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində pedaqoqudur. Zakir müəllim, buyurun, eşidək sizi. Məni inan bu tənhalıq qəlbimi sıxır sən Allah bu qədər kövrətmə məni inan bu tənhalıq qəlbimi sıxır sən Allah bu qədər kövrətmə məni Sevəndə sənsiz aşiqinin bir günü olmaz ürəyim açılır xoş söz deyəndə səni unutmağım mümkün olmaz bu ürək bir dəfə sevir sevəndə sənsiz aşiqinin zaman sənə mənimlə danışıb mənlə güləsən adi bir zəngin də bəs edər mənə sənsiz darxıram bunu biləsən adi bir zəngin də bəs edər mənə sənsiz darxıram bunu biləsən sevəndə sənsiz aşiqinin bir günü olmaz ürəyim açılır xoş söz deyəndə səni unutmağım mümkün olmaz bu ürək bir dəfə sevir
sevenden. Sensiz aşığının bir günü olmaz. Sensiz aşığının bir günü olmaz. Ayakkabılarım da maşallah İmperator Ağadaş Ağayev'in ayakkabıları kimi elə par par parlayır ki. Gözəl, gözəl. Libasın da gözəl. Sağ ol, qəşəng, çox sağ ol. Gözəl. O günlər Vasif Məhərrəmli buradaydı. Bir dənə pencəyim verdi mənə. Pencəy oldu buramdan. Bax, elə bildim Elşad Qarayevin pencəyidir. Amma qəşəng pencəyidir. Mənə söz verdi ki, onu biraz yığdırıb eləyəcək. Nazənin də bir dənə boyunbağı verdi. Yox, Nazənin də bir dənə boyunbağı verdi. Deyir, bugün zəng vurub ki, onu niyə taxmamısan? Deyirəm, onu almışsan, ruhəngiz Allah verdi evan boğazına. Bu boyda boğaza. Buna gələndi onu. Mahnı kimin idi, ay Zakir əzizim? Gözəl nəğmə adı Öyrətmə məni, mahnı belə adlanır. Elə sözləri bizim gözəl şairə xanım, Az xanım Sailə. Vəssalam. Pənah aiddir. Vəssalam nədir? Yox, sən nəsə bu başqa bir şeydir. Sən nə? Yox, bu nəsə bu başqa bir şeydir ya. Sən bir dənə küpün üstündə musiqi. Sən bir dənə küpün üstündə oturmusan. Həmşə, görmüsünüz ki, Məhərrəm Astaralı belə çetvert musiqilər, şəm musiqilər, yəni oxuduğum həyat yoldaşım, nəvə mahnının hamısı, yəni o mahnıların və amma indi lirik bir mahnı idi. Yəni çox gözəldir, çox. Hə, yəni mənə təqdim olundu. Böyük məmnuniyyətlə oxudum. İsmail qardaşım da aranjma eləyib, sağ olsun. Qardaş da burdan salam verir. Sailə Pənahı bəli. Var olsun. O Xəyyam Nisanov oturub, o belə deyim də, o əjdaha kimi, əjdaha suyun başında oturur, o torlarda, o torların başında. Sən də elə oturmusan bu küpün üstündəki bir onlara da sırasında. Nə olar? Amma vaxt var idi ki, yadıma gəlir ki, bu Əliyevanın əlindən Gəncəyə kimsə girə bilmirdi. Necə orada bir dənə hakimiyyət qurmuşdusa, mədəniyyət aləmindən sonra. Hə, vallahi mənə deyir Gülüstanın bir dənə hənirtisindən ora kimsə keçə bilmir. Yox, məni elə vurdular ki, odan. 3-4 il bundan qabaq deyirəm. Nə məsələsi idi? Bilmirəm nə məsələsi. Sən idin orada cəmaatin əlini ayağını bağlayan. Vallahi adla müğənnilər deyirəm, deyir onun o orada qərar verir ki, mən oxuyacam, gələ bilərəm ya yox. Yox, vallahi yox. Amma bu gün amma fakt odur ki, məni vurublar oradan. Burlaq atı da olmuş. Deməli, Zakir əzizim, o günlərdə elə Gülüstan xanımın qəşəng konserti oldu. Mən Gəncədə, mən bəli. O haqqda danışmaq istəyirəm. Ona gətirirəm elə. Allah səni saxlasın. Bax, ona gətirirəm. Çox sağ ol. O şey, belə deyim də, Gəncə səbəti də sənin yanında idi. Şəkil paylaşmışdı. Ona mən Gəncə səbəti deyirəm. Rövşən Məmmədova. Haçan oldu? Qulaq deşdi olur, Mətanətin yanındadır Gəncə səbəti ilə. Haçan olur, o Nasbərinin yanındadır. Ruhəngizin yanındadır, Nazənin yanındadır. Bilmirəm sənə göndərir yoxsa yox. Yox, mənə səbət sat göndərmir. Mən də görməmişəm. Səhnədə mənə gül gətirmişdi. Və Gəncə Dövlət Filarmoniyasında Anar ayın 25-də mənim ilk dəfə olaraq Gəncədə solo konsertim oldu. Və burada Gəncə Dövlət Göygöl Dövlət Mahnı və Rəqs Ansamblı və Gəncə Filarmoniyasının Kamerun Orkestri ilə mən çox möhtəşəm bir konsert oldu. Mən burdan Ramil Qasımova təşəkkürümü bildirmək istəyirəm. Mən bütün personala təşəkkürümü bildirmək istəyirəm. Bax, Sahil müəllimə, Rafael müəllim Bayramova, orada mənim hər an, hər dəqiqə zəhmətimi çəkən Miri qardaşıma, yəni orada bütün işçi personalına ki, mənə zəhmət çəkmişdilər və o gözəl tamaşaçılara təşəkkür edirəm. Nə gözəl bir gecə oldu, gözəl bir konsert oldu. 1 saat 50 dəqiqə Anar ayaq üstə dayanmadan. Canlı, canlı, canlı Gülüstan Əliyevi oxudu. Həm aparıcılıq elədim, həm oxudum. Yəni, çox möhtəşəm bir konsert oldu. Videoqrafımız var idi, zaman-zaman sosial şəbəkələrdə paylanacaqdı, görünəcəkdi. Mən təşəkkürümü bildirmək istəyirəm. Çox sağ olsunlar. Mən də təşəkkür edirəm. Çox sağ olun, Zakir müəllim. Elə o günləri Gülüstan Əliyevaya yığdım ki, Gülüstan xanım, proqrama gəlirsiniz, İlqarə. Abrımı ətəyimə püktü. Sən mənim yaradıcılığımdan xəbərin yoxdur. Mənim orada konsertimdir. Sən mənə burdan. Deyirəm, mən axşam səninlə qalmıram axı bir evdə. Mən nə bilim, mən sizə gecələmirəm ki. Yox, Instagramda yayımlar gedir də axı. Hə, o təşəkkürüm bir dənə rezonans yaratdı. Yəni bugünkü dövrdəki klip çəkilişi ilə yəni sən o təşəkkür mahnının klipi, nə bilim, o böyük bir dənə rezonans yaratdı. Yəni bunu danmaq olmaz. Murad Zeynalındı, bəli. Hə, yəni bu uğurlar gəlsin inşallah. Ən əsası odur ki, bilirsiniz nədir, bu stimul var. Yaşın üstünə yaş gəlsə də, eləsə də, bax elə Zakir müəllimdə də, Gülüstan xanımda da, yəni bəzi müğənnilər var, inciməsinlər. Bax bu dəqiqə evə gedən kimi başlayacaqlar mənə roman yazılar. Mənə çağırmırsan, fikir amma 250 il bundan qabaq oxuduğun o retro mahnılardır. Nə
özündə dəyişikliyi var. Nə görünüşündə, nə paltarında, nə oxuma. Zamanla ayaqlaşın da. Bax bunlar göstəricidirlər də. Yəni Sovet dönəminin yəni tələbələridir. Bax bunlar zamanla ayaqlaşırlar. İllərə nə var ki gəlib gedəcək. Vallahi ay Gülüstan xanım, Gəncə səbəti mətanət olsun, ruhəngiz olsun nazənin. Bax səbətlə gedirik. Sən gülünlə alladırlar.
Tacəddin, təşəkkür edirik. Çox sağ ol, mükəmməl. Bacam, oxu da sən də Şorsuludan, Xıdırlıdan, Noxudludan, o Taybankədən, bu Taybankədən. Bu üç bucaq kənddən nə qədər nə oxusun bu? Bu Xolqarabucaq kəndindəndir Zakir. Həmişə uşaqlıqdan dedim ki, Zakir, üç bucaq kənddənsən. Xəritədən Neftçalar rayonu üç bucaq şəklindədir xəritədə. Həmişə onu dedim ki, üç bucaq kəndindənsən. Amma Gülüstan xanım yarım adım. Nə bundan? Nə Məlikə Əsədovasından, nə də Azad Zamanova. O gün Azad Zamanova deyirəm, heç olmasa iki dənə boblat cibibə gətir, heç olmasa o balıqdan yiyək. Doğru da bir dəfə görmədik. Daş parçasısan sən, vallaha. Bircə dəfə süfrə açdım o vaxtı, doydum şovda. Onda da hava yiyənlər kimləri idi, bilmirəm elə. Kimləri idi, gəldilər, yedilər, işçilər, çıxıb getdilər. Allah var eləsin. Bu gözəl mahnı bizim gözəl aşığımız, aşıq Əhlimana aiddir. Əhliman müəllimi efir vasitəsilə Allah şəfa versin, köməyi olsun. Salamlayırıq Əhliman müəllimi. Orada deyir, Bərküşatda doğulmuşam, o da mənim uzarımdır. Tazəddin də deyir, Müsüsüdə doğulmuşam, o da mənim uzarımdır. Gözəl, gözəl. Yəni, o ki qaldı mənim oxuduğum, məsələn, mən Səliyanım oxumuşam. Möhür vurmuşam, nə ona sən? Çox gözəl. Deyir, burulur sağ sola kür. Qol uzadır, xola kür. Xol qarabcağa da, yəni. Sizin kəndə. Bəli, bəli. İndi inşallah Allah qoysa, yaxın günlərdə... Sən o söz var, məsələn, bu söz deyim var da, yerin səliyandır, qardaş. Sən onun mahnıda istifadə elədin. Yəni, o neçə illər o deyilən o deyim var. Oxtar Rızan sözləri də, o deyir. Rəhmətə getdi də. Ürkü yamandı, qardaş. Ürkü yamandı, qardaş. Ciyərim yandı, qardaş. Kölgədə dincəlirsən. Yerin səliyandı, qardaş. Gülüstan xanım, amma cavalar mahnısı oxumusunuz ha siz ha? Bəli, bəli. Onun sözlərində artıq dəyişiklik eləməlisiniz siz. Neçə il bundan qabaq oxumusunuz? O vaxt biraz yanıqlıydı, indi artıq... Yox, dəyişiklik eləmişəm, əlbəttə ki. Cəbrail günündə, Cəbrail azad olunması elan olundu oktyabr ayının 4-ü. Mən oktyabr ayının 6-sında yenidən o mahnını... Mən təzədəndən əl gəzdirdim, yenidən yeri aranjmanda. Oxumaq tərzi də fərqli olmalıdır, sözlər də dəyişilməlidir. Bəli, qəhrəman oğullarımıza xalı toxuyur qızlar. Gözəl, gözəl. Həmid Abbasın sözləri nədir? Bizim unudulmaz xanəndəmiz, bəstəkarımız mən deyərdim. Məhməd Bağır Bağırzadənindir musiqisi. Allah rəhmət eləsin. Bu il Cəbrail günündə... Mədəniyyət Nazirliyimizin çox möhtəşəm bir tədbiriydi Cəbrail şəhərində. Kəhrizin üstündə idi doktor tədbir. Orada bu mahnını mən ifa elədim, əlbəttə. Yer gəlmişkən, bu günləri ilə Padruq abızın da, Rəfiq abızın da ad günüdür. Əməkdar artist Elza Qaybalıyeva bugün ad gününü qeyd edir. Təbrik edirəm, təbrik edirəm Elzanı, dəyərli sənətkarımızı. Adın mübarək olsun, çoxdan defillərdə görsənmir, amma... Həmişə yeri var, həmişə yeri görünür Elzanın. Çox dəyərli sənətkarımızdır. Gözəl xanəndə. Çıxardaq, niyə çıxartmırım? Oturun bir dəqiqə, bəlkə Gəy xanım divana bizə baxır, amma çıxın, ekranda sizi görsünlər, eləsinlər. İlqar Həkim, deməli, havalar bir az ki, soyudu, başlayır, mədə, bağırsaq, aləm dəyir bir-birinə. Ailə istidə də olur, fərqi yoxdur, ayana. Ən əsas bu soyuq ərəfələrdədir Gülüstan xanım da. İnan, nədir, nə məsələdir? Biraz o, belə deyim də, mövsüm ki, dəyişilir, ha? Burada əslində qalsın iki səbəbdir. Bəli, buyurun. Bir səbəb düzdür, doğru buyurdu. Birincisi, payız aylarında ümumiyyətlə mədə bağırsaq xəstələri kəskinləşmə gedir. İkinci səbəb də, yəni ki, o söhb... Zakir, mən gedək biz, yoxsa danışır həkim. Doktora can qurban, sən nə deyirsən? Çox sağ olun. İkinci məsələ odur ki, yəni siz qeyd elədiyiniz kimi soyuq havada, soyuq dəymə çox olanda təəssüf ki, antibiotikləri sağa-sola içirlər, baxmırlar ki, ümumiyyətlə qrip xəstəliyi, virus xəstəliyidir. Antibiotik içərlər o vaxt ki, sənin xərarətin neçə bir gün ərzində düşməsə, onu da sən içirsən ki, ikincili infeksiyada, yəni bakterial infeksiya əmələ gəlməsin, onun profilaktika üçün. O da cəmi 3 gün, ondan artıq olmaz. Amma ümumiyyətlə, kimi mədə bağırsağı xəssasdırsa, onlar ümumiyyətlə orada da ehtiyatda olmalıdırlar. Niyə? Ona görə ki, 2 dənə antibiotik içdin, bağırsağın açılır, ondan sonra sən onu qarşısına ala bilmirsən və təəssüf ki, təzəliçə elə mən 3 gün bundan qabaq Gürcistandaydım. Elə orada məni xəstələrim zəng vururdu, elə bir yaxın dostumuz, qohumumuz da həm də uzaqdan. Məni zəng vurdu ki, bəs soyuq dəymən var idi, antibiotik içdim, qarnım açıldı, qarnımla bərabər hətta qan gəldi də. Və siz fikirləşin ki, bu mən olmadığıma görə müraciət edir yerli bir
yaxındakı olan bir mərkəzə. Orada onu götürürlər. Həmişəki kimi o məşhur bağırsaq üçün antibiotiklər yoxdur. Təzdən buna onu təyin edir. Deyim ki, olmaz sənə bunu içməyəsən. Zaten artıq antibiotikun üzərindən artıq bağırsağın pis işləyir. Ona görə də bugün də gəldi, yoxladıq və doğrudan da orada yəni bağırsaq iltihabı xəstəlikləri olduğuna görə, yəni ki, tamamilə antibiotik əks göstərişdir. Ona görə mən həmişə müraciət edəndə bir məsələ toxunuram. Deyirəm ki, öz başına lazım deyil içməyə də dərmanlar. Birinci müayinə olunun sonra. Təəssüf ki, bax, bizə uşaq gətirmişlər. Deyir ki, 20 gündür ki, böyük bayra getmir. Deyirəm ki, neyinirsiniz? Heç nə deyir, 2 ildir müalicə edirik. Deyirəm ki, yoxlamısınız, deyir, yox. Elə həkim belə deyir ki, bu çaylardan iş, yağdan iş düzələcəksən. Deyirəm, düzəlib, deyir, yox. Deyirəm ki, sizcə niyə düzəlmir, deyir, bilmirəm. Ona görə ki, necə siz də bilmirsiniz, onu müalicə edən həkim də bilmir ki, onu nəyi müalicə edir. Bunu bir dənə yoxladıq, adi bir dənə kontrastla rengen elədik, yoxladıq. Gördük ki, 6 yaşında uşağın həm bağırsağı uzanıb da artıq da artıq genəlib. Elə bir böyük insanın 2 dəfə, 3 dəfə böyük bir bağırsağı var. Onun üzərinə bunda qəbzik yaranıb. Artıq müalicəmizə 3 gündür ki, başlamışıq. Uşaq artıq gündəlik böyük bayra gedir və deyir ki, doktor, biz bilmirdik ki, belə qabaq çay verirdi, bururdu, gedirdi, sulu kimi gedirdi. Deyirəm ki, təbii də belə gedəcək. Və yaxud da görürsün ki, cavan qızlar da oturublar arıqlamaq üçün çayları, sonra da bağırsaqlarını yığa bilmirlər. Hətta bugün sizdə burada mən gün ortada gəlmişim efirə, bir neçə sizin məşhur aparıcınız əlində o qarın açan çaylar əllərində gəzilər. Doktor, bu ziyandır. Deyirəm, əlbəttə ki, ziyandır da. Deyirəm, niyə insan bunu içsən? Deyirəm, heç arıqlamaq istəyirəm. Deyirəm ki, heç 50 kilon yoxdur, sən hara arıqlayırsan? Deyir ki, heç də belə də istəyirəm bunu içəm. Yəni ki, bu öz başına içilən dərmanlar, çaylar və digərlər axırda gətirib onu çıxardır ki, mədə bağırsaq o da pozulur ki. Çox, sonra biz əziyyət çəkirik ki, onu təzdən yığıb düzəltmək. Ona görə mən, siz necə deyirsiniz ki, muğamın şaxı filan kəsdi, estradan şaxı filan kəsdi. Mən də həmişə deyirəm ki, müalicənin də şaxı müayinədir. Yəni, sən müayinəvi elə, tap dərdivi, hər bir, mən həmişə bir söz deyirəm, deyirəm ki, vaxtında tapılmış, yəni ki, müayinə zamanı xəstəlik, daha tez onun sağalma şansı qat-qat çoxdur da. Və adi götürək bağırsaqda polip də. Polip nədir? Xoş xəstəli törəmədir. Onu vaxtında tapdın, kəsdin. İndiki dövrdə necədir? Kəsirsən 10 dəqiqədən sonra xəstə oyanır, durur, çıxır, gedir evinə. İstəyir getsin, şalaxı oynasın, toy aparsın, istəyir, nə bilim, getsin, bank işsin. Yəni, zamanında düzgün həkimə müraciət etmək lazımdır. Amma heç bir şikayət olmur həmin insanın. Amma həmin polip, bilməsən, 3 aydan sonra ya 3 ildən sonra ola bilər xərçəng olsun. Və tamamilə insanın həyat tərzi dəyişir başa düşürsünüz. Həmin insana, inandım sizə ki, həmin insana bax tutalım olsun, onu mən yəni ki, rastın öz praktikamdan istəyirəm. İstəyir müğənnisi olsun, istəyir nazir olsun. Hər şey gözündə görsənmir artıq. Heç nə görsənmir. Ümumiyyətlə, onkoloji xəstə Allah eləməsin, oldun, sən artıq həyat tərzini tam dəyişir. Amma ki, vaxtında tapıldısa, onun qarşısı alındısa, sən normal həyatı və qayıdıb normal həyatı və sürə bilirsən. Ona görə mən həmişə deyirəm ki, vaxtında, yəni gizlənmək lazım deyil. Təəssüf ki, bəzən görürsünüz ki, bugün ərarvat gəlib, deyirəm ki, niyə yoxlamsın? Deyir ki, ərimə demişəm ki, sən ürəyi yoxlayanda mən də gedib bağırsağımı yoxlayacaq. Təşəkkür edirəm, həkim. Ümumiyyətlə, zamanında həkimə müraciət etmək lazımdır. Maşallah, üzü gəncliyə baxanda Gülüstan xanımın evi görsənir, üzü 20 yanvar tərəfə baxanda bizim 5 mərtəbəli MTV binamızdır, amma Müşfiq Abadda Zabit Nəbizadənin Başımın belası, eşkimin ay parası, dillərə dastan oldu bu sevgi macerası. Ay Allahın belası, eşkimin ay parası, dillərə dastan oldu bu sevgi macerası.
sənətkar artisti Gülüstan Əliyeva. Gülüstan xanım, geyimin də fərqlidir ya. Mən bilirəm ki, evdə səni qısqanan bir kişi var. Bir kişi var. Rüfətdir də. Rüfətdir. Necə belə imkan verir belə. Mən bilirəm axı hərdən mikrofonla danışaq. Deməli, hərdən Gülüstan xanımı elə bil ki, atasıdır. Qardaşıdır, belə giyinmə, belə elə, filan elə. İndi o mənim həm atamdır, həm qardaşımdır, həm oğlumdur, həm dinləyicimdir, həm mənim, necə deyim, bütün, bəli, bütün mahnılarımın hamısının, necə deyim, hamısı onun... Yenə qadağaları var. Bəli, hamısı onun şeyindən keçir də, bədi şurasından, senzurasından keçir, bəli, bəli. Həmişə o fikrini deməlidir, həmişə bildirməlidir. Allah qorusun, Allah qorusun. Və bütün geyimlərimə də hamısa nəzarət edir. Əcəb eləyir, yaxşı eləyir, ay Rüfət. Allah səni sağ, amma çox tərbiyəli oğlandır. Uşaq olandan onu tanıyıram, radio gedib gəlir. Amma bütün balaları qorusun. Allah qorusun, maşallah, Allah saxlasın. O günlərdə elə firma müdürü də bura qonaq gələndə, Sevinç Sarıyeva. Deyirəm, bu nə geyimdir, ay Seva, Məhəmməd nişanının hara baxır sənin? Biraz belə elədir, amma yaraşır axı sənə. Çox, çox. Yaraşır sənə. Son dövrlər Sevinç çox, yəni geyiminə, kuşamına çox diqqət yetirir. Açıq-saçıq demək. Əlbəttə ki, belə də olmalıdır. Sənət adamı, əlbəttə səhnə insanı özünə fikir verməlidir. Yəni, tamaşaçının gözünü oxşamalıdır. Nə olur olsun. Allah var eləsin. Mən təşəkkür edirəm. Tacəddin Allah Verdiyev qonağımız oldu. Zakir Əliyevin tələbəsi. Zakir məm, siz də gəlin bura. Gülüstan xanım Əliyeva, dövlətimizin əməkdar artisti, opera balet teatrının aparıcı aktrisası və bizim dəyərli mədə bağırsaq həkimimizdir. Dəmir yol xəstəxanasının da mədə bağırsaq şöbəsinin baş həkimidir. Və saç düzümünə görə də bu dəfə də təşəkkür edirəm. Hər dəfə baxıram, Mübariz Sağıyev o qədər yaraşıqlı görsənir ki, elə Anar İsmailovun yanına Barbershop 23-ə gedirəm. Deyirəm ki, mütləq bugün də fərqli və yaraşıqlı görsənməliyəm. Sabah xalq artisti Niyamətdin Musayev qonağımız olacaq. Əməkdar mədəniyyət işçisi öz balalaykasını da götürüb gələcək Solmaz Kösayeva və bir dənə oxşar gəlir bura ki, elə ənkə Niyamətdin özü şok olmasa böyük şeydir. Və dövlətimizin əməkdar artisti Zakir Əliyevin ifası ilə proqramımızı yekunlaşdırırıq. Buradan bir daha da Seyfəddin həkimə, dəyərli həkimimizə, Doktor Seyfəddin klinikasına təşəkkürlər. FM Flooring şirkətinə dərin təşəkkürümü bildirirəm və həmçinin də dəyərli həkimimiz, ürək damar cərrahı olan Səid Əhmədov da atəşli salamlar. Oxuyur, pedaqoq oxuyur, əməkdar artist Zakir Əliyev. Gecəniz xeyrə, sabah görüşürük, bunlarsız. Sən mənim ömrüm, mənim ürək sirdaşım, həyatım eşqim, mənim həyat yoldaşım. Sən mənim ömrüm, mənim ürək sirdaşım, həyatım eşqim, mənim həyat yoldaşım.
yaşım.